Qəbələdə ağır yol nəqliyyat hadisəsi baş verib. Oxalas xəbər verir ki, hadisə Qara Məryəm İsmayıllı Şəki yolunun Mirzəbəyli kəndi ərazisində qeydə alınıb. Rayonun Mıxlıqovaq kənd sakini 31 yaşlı Abdullayev Sərxan Elxanoğlunun sürdüyü VAZ-2106 markalı maşın idarə etməni itirərək yol kənarındakı ağaca çırpılıb. Nəticədə sürücü və sərnişini 23 yaşlı Abdullayev Hidayət Allahverdioğlu hadisə yerində ölüb. Fakt araşdırılır.